Ukrayna ordusunun Xerson və Donetsk vilayətlərində işğalçılara məxsus hərbi qərargahı və silah-sursat anbarlarını vurması nəticəsində yüksək rütbəli zabitlər, o cümlədən generallar məhv edilib. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin Strateji Kommunikasiyalar İdarəsi məlumat yayıb. Xerson vilayətində işğalçı Rus ordusunun hərbi qərargahının HIMARS raketləri ilə vurulması nəticəsində işğalçı ordunun 150 hərbiçisi məhv edilib. Onlardan 5-i yüksək rütbəli zabitdir. Öldürülən zabitlər Rusiya Silahlı Qüvvələrinin Simferopolda yerləşən 22-ci ordusunun qərargah rəisi General Mayor Nasbulin, 22-ci motatçı diviziyanın qərargah rəisi Polkovnik Sergey Lens, 20-ci motatçı diviziyanın komandiri Polkovnik Andrey Gorobets, 20-ci motatçı diviziyanın qərargahının operativ bölməsinin rəisi Polkovnik Leytenant Koval və diviziyanın artilleri rəhbəri Polkovnik Leytenant Qardayevdir. Donetsk vilayətinin Şaxtyorsk şəhərində endirilən raket zərbələri nəticəsində işğalçı ordunun 106-cı hava desant diviziyasının komandir müavinləri öldürülüb. Çağırış adı Barsuk olan müavin isə ağır yaralanıb. Həmçinin Cənub Hərbi İdarəsinin 58-ci ordusunun raket artilleriya xidmətinin rəisi Valentin Danilov öldürülüb. Məhv edilən zabitlərdən 3-ünün polkovnik, 1-inin isə general olduğu bildirilir.